Məsələ ilə əlaqədar Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfiri Xarici İşlər Nazirliyinə çağırılmış və Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinin Amerika Birləşmiş Ştatlarının Dövlət Departamentinə olan etiraz notası ABŞ səfirinə təqdim edilmişdir. Həmçinin Azərbaycan Respublikasının Amerika Birləşmiş Ştatlarındakı səfiri Elin Süleymanov ABŞ-ın Dövlət Departamentində görüş keçirərək Azərbaycanın etirazını Amerika Birləşmiş Ştatlarına çatdırmışdır.